Təsir altında formalaşır. Burada bilik həcmi əsas deyil, ondan sərbəst istifadə etmək keyfiyyətləri vacib sayılır. Bu fikirlər Qafqaz Universitetində Yüksələn Təhsilimizin Bayraqdarı Azərbaycan Məktəbisi mövzusunda keçirilən tədbirdə səsləndirilib. Müstəqilliyimizin bərpasının 20-ci il dönümünə həsr olunan tədbirdə Çağ Öyrətim şirkətinin nailiyyətlərindən söhbət açılıb. Bununla yanaşı şirkətin təhsil müəssisələrindən məzun olanlara müxtəlif hədiyyələr təltif olunub.